Sumqayıt Şəhər Polis İdarəsinin Dövlət Yol Polisi Şöbəsinin əməkdaşları tərəfindən şəhər ərazisində yol hərəkəti təhlükəsizliyinin təmin edilməsi və piyadaların vurulması ilə nəticələnən yol nəqliyyat hadisələrinin qarşısının alınması məqsədi ilə profilaktik tədbirlər həyata keçirilib. Tədbirlər zamanı mövcud keçidlərdən istifadə etməyərək öz həyatları ilə bərabər digər hərəkət iştirakçılarına da ciddi təhlükə yaradan piyadalar saxlanılaraq onlarla maariflənir. Söhbətlər aparılıb. Həmin piyadalara yol hərəkətinin təhlükəsizliyi barədə məlumatlar verilib. Polis əməkdaşlarının etdikləri xəbərdarlıqlara baxmayaraq, yolun piyadalar üçün nəzərdə tutulmayan hissəsindən istifadə edən şəxslər barəsində inzibati protokollar tərtib edilib. Həmçinin keçidlərdə piyadalara yol verməyən sürücülər də polis tərəfindən müəyyən edilərək barələrində müvafiq tədbirlər görülüb. Sumqayıt şəhərində sülh küçəsindəyik. Piyadalarla bağlı maarifləndirici bir tədbir keçiririk. Sumqayıt şəhər Dövlət Yol Polisi Şöbəsinin əməkdaşlarıyla birlikdəyik. Və bu ərazidə çox xaotik bir hərəkət var. Təsəvvür edin, 10 metr, 15 metr kənarda piyada keçidi ola-ola svetoforla da tənzimlənir. Amma insanlar daha çox bu yaşıllığın arasından keçməyə üstünlük verirlər. Bununla bağlı piyadalarla həm maarifləndirici söhbət aparılır, həm də onları məsuliyyətə cərb edirlər, cərmələr tətbiq olunur. Yoldaş inspektoru, sürücü nə ilə əlaqədar saxlanılıb? Sürücü piyada keçidə daxil olmuş, piyadaya yol vermədiyi üçün saxlanılıbdır. Görmədim, onu yürüm. Qayda pozisində razısınız? Qarşıdan gələn bayramımızdan bari. Xanım, qarşıda görürsünüz piyada zolağı, piyadaların keçməsi üçün piyada zolağı nəzərdə tutulur. Piyada zolağı var. Niyə piyada zolağı olmayan yerdən keçirsiniz? Keçiddən istifadə etmək lazımdır. Bəli. Bəs niyə? 20 metr məsafə var keçidlə onun arasında. Zəhmət olmasa şəxsiyyət vəsiqənizi təqdim edin. Yaxşı. Sürücülərin həyatı üçün təhlükəlidir. Aptekə tələsirdim, dərman almayım. Sizlərdə şəxsiyyət təsdiqləri sənədiniz var mı? Yoxdur, heç nəyim üstümdə. Onda zəhmət olsa bir dəqiqə gözləyin. Biz sizin şəxsiyyətinizi müəyyən edə etdiyiniz qayda pozuda muvafiq, sizə cərimə tətbiq ediləcək. Həm öz həyatınızı, həm də sürücülərin həyatını təhlükə altına atırsınız. Buradan gəldim, hep promoyik. Səbəb nədir? Hə, belə tələsirdim. İşə tələsirəm, mara tələsirəm. Bəli. İndi baxıyorsa saxlayır, neçə dəqiqə vaxtın gedəcək, cərmə yazacaq. Cərmin də olunmaq. Yəni, qabağa düşdün. Cərmin də olunmasın da, işə tələsirəm. Ən yaxşı variant nədir? Sizin nədir, milyonə deyirdim, oradan ilə promoya atladım, elə bəyə getdim. Ən yaxşı variant nədir? Peşxod yolu edəm, ən yaxşı. Buna əməl eləsən, yaxşı olar. Şəxsiyyət verəkən. 5 metr qabaqda piyadalar üçün nəzərdə tutulmuş piyada zolağı var. Siz də piyada zolağından istifadə etməyərək, hərəkətin babıq pik vaxtı nəqliyyat vasitələrinin qarşısına çıxaraq öz həyatınızda təhlükə altına atırsınız. Bax, bunu nə ilə əsaslandıra bilərsiniz? Nə səbəbə? Tələsirdim ona görə, bilmədim də. Tələsirdiniz deyə buradan ora 5 metr eyni məsafədə və səhv elədim, bağışlayın. Neçə metr olar keçidlə buranın arası? 10 metr. Təmbəllik elədiniz, yoxsa diqqətsizdir? Üstümdə yox idi. Akvamliyanızı deyəsiniz, şəxsiyyət etməyə edin. Təmbəllik eləmədim, yadımdan çıxdı. Qeyd edək ki, Sumqayıt şəhəri ərazisində piyadaların və digər hərəkət iştirakçılarının təhlükəsizliyini təmin etmək məqsədi ilə bu cür profilaktik tədbirlər mütəmadi olaraq həyata keçiriləcək. Heyran edici sürət və innovativ dizaynın birləşdiyi bir dünyaya xoş gəldiniz.